8 noyabr Zəfər günü münasibətilə Göygöl rayonunda bayram tədbiri keçirilib. İlk olaraq vətənimizin azadlığı, suverenliyi uğrunda həyatlarını itirən şəhidlərimizin məzarları ziyarət olunub, qəbirləri üzərinə gül dəstələri düzülüb. Daha sonra Heydər Əliyev mərkəzində tarixi zəfərimiz Heydər Əliyev siyasətinin təntənəsidir adlı tədbir keçirilib. Tədbirdə Göygöl rayon icra hakimiyyətinin başçısı Elvin Paşayev, millət vəkili Elşad Mirbəşiroğlu, rayon ictimaiyyəti, vətən müharibəsi qaziləri, şəhid ailələri iştirak edib. Əvvəlcə dövlət himnimiz səsləndirilib. Ulu öndər və torpaqlarımızın azadlığı uğrunda canlarını qurban vermiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. İcra başçısı Elvin Paşayev Zəfər günü münasibətilə tədbir iştirakçılarını təbrik edib və 44 günlük vətən müharibəsində Müzəffər Ali Baş Komandan Cənab İlham Əliyevin müdrik rəhbərliyi ilə Şanlı Azərbaycan ordusunun qazandığı tarixi qələbədən, qəhrəman oğullarımızın döyüşlərdə göstərdiyi şücaətdən və xalqımızın həmrəliyindən danışıb. 30 il, 35 il bundan əvvəlki dövrə baxsanız, bu günləri bu qaydada arzulayıb, təsəvvür eləmək qeyri-mümkün idi. Ancaq biz hal-hazırda bu günü qeyd edirik. Hansı günü biz 30 ildə həsrətində olduğumuz torpaqlara 44 günə çatdığımız o günü və yaxın günlərdə, oktyabrın 15-də Cənab Ali Baş Komandanın rəhbərliyi altında ərazi bütövlüyümüzü, ərazi suverenliyimizin təsdiqi olan Xankəndidə bayrağın qaldırılmasının şahidi olduğu bu tarixi anlar, bu tarixi məqamlar bizim neçə illərdə həsrətində olduğumuz, gözlədiyimiz bir məqamlar idi. Bayram tədbirində söz alan millət vəkili Elşad Mirbəşiroğlu da tarixi zəfərimizin önəminə diqqət çəkib. Müstəqillik tariximizdə ilk dəfə olaraq ərazi bütövlüyümüzün tam təmin olunduğu, bütün ərazilərimiz boyunca suverenliyimizin etibarlı və dövlət şəkildə təmin olunduğu bir şəraitə qeyd edirik. 2020-ci il noyabr ayının 20-sində ölkə prezidenti Cənab İlham Əliyev xanımına müraciət edərək biz zəfər tarixi yazırıq dedi. Həqiqətən də biz bugün zəfər tarixi yazırıq. Bugün biz qələbə ideologiyasını formalaşdırmışıq, inkişaf etdiririk. 8 noyabr tarixi Azərbaycanın bütün dövrlər üçün tarixinin ən yadda qalan şərəfli səhifəsidir. 8 noyabr tarixi təkcə ərazilərimizin əsaslı hissəsinin işğaldan azad olunmasını ehtiva etmədi. 8 noyabr tarixi sonrakı daha təsirli addımlarımız üçün şərait yaratmış oldu. Salam Xankəndi! Salam Qarabağ! Salam Azərbaycan! Bayram tədbirində həmçinin Göygöl rayonunda geniş konsert proqramı keçirilib. Konsert proqramından öncə söz alan şəhid ailələri, vətən müharibəsi qaziləri onlara göstərilən diqqət və qayğıya görə təşəkkür ediblər. Xalqımızın birlik və həmrəylik içərisində olduğu bir daha vurğulanıb. Ölkəmizin bir çox tanınmış sənət adamları Göygöl sakinlərinə xoş musiqilər bəxş edib, bir-birindən maraqlı şən mahnılar ifa olunub. Azərbaycan prezidenti, gəl bir sevdiq qalasıdır, əməli çil olasıdır.